Bacılar. Bacılar. Bacılar ne dersen? Bak belə. Sen Azerbaycan ne bilirsen? Ha. Necə de Azerbaycan xalqı? Bak belə. Paşinyan ermənilər yaxşı deyorsa Azerbaycanlılar bizimdi. Elbet ki sizinkiler belədi. Paşinyan oğurlardı. Qarabağ haradı? Qarabağ haradı? Xan kəndidi. Qarabağ xan kəndi. Hə. Sən əvvəl harada yaşamısan? Xan kəndindən. Xan bəyənirsən də oxşun bizimkilərə. Hə. Ürəkdən çoxdan bilirsən. Ürəkdən deyirsən. Çoxdan bilirəm sizin millətin. Sən bilirdin ki biz bura qayıdıb gələcəyik. Hə. Sən bilirdin ki sən burada, yəni öz vətənində yaşamırsan da bizim vətənimizdə yaşayırsan. Mənimki vətənimizdir. Mənim atam burada. Aha. Cəmaata beton zavodu tikib. Zavod tikib. Heç nə. Yaşa, yəni Azərbaycanlıları tanı ki, Azərbaycanlılar necə gözəl insanlardır. Gözəl. Mən yaxşı bilirəm, bacı. Elə demə. Mənə demə elə. Nə deməyim? Yəni biz sübut elədik ki, biz güclü milləti. Yəni erməni bizim qarşımızda heç kimdir. Siz özünüz də öz dilinizdə deyirsiniz ki, erməni heç kimdir. Paşinyan heç kimdir. Yaşasın Azərbaycan. Sio, yek gəlmə.